Rusların artıq hərbi gəmiləri Bakıya gəlib və Bakıda orkestrin sədaları altında həmən gəmilər qarşılanıb. Bəli, və sual doğurur. İlham Əliyev, Rus gəmilərinin Azərbaycanda Xəzər dənizindən nə işi var? Belədirsə, götür onu da Azərbaycanı ver Ruslara. Onsuz da vermisən. Onsuz da Putin Azərbaycanı idarə edir. Putin'in əmirləri ilə Azərbaycan idarə olunur. Daha beləsinə desə, daha rəsmi ki, daha imzala ki, daha bu Azərbaycan xalqının da canı səndən qutarsın. Bilsinlər ki, yaşayırlar Rusların tərkibi altında. İlham Əliyev, bəsdir bu qədər Azərbaycan xalqını barmağına doladın. Bəsdir bu qədər Azərbaycan xalqının qanını boşuna axıtdın. İlham Əliyev, Azərbaycanlıların nifrətini azalt. İlham Əliyev, Azərbaycanlılara əgər yaxşılıq edə bilmirsənsə, öz xoşunla istefanı ver çıx gedə Azərbaycandan. Azərbaycanda gətirdin Rusların dırnaq içində sülh məramlılarını Qarabağa yerləşdirdin və Azərbaycana böyük bir mina bastırdın, gec partlayan mina. İndi də utanmaz utanmaz Rusların gəmiləri gəlir Xəzər dənizinə və onları Rusun orkestri təmtərahla qarşılayır. Hələ Azərbaycan orkestri də gəlir onlara dəstək verir. Utanıb ölmürsünüz mü? Nə siyasətli yürüdürsünüz? Nə fikirləşirsiniz? Axırımız hara gedir? Kimin köləliyi altında yaşayacaq bu xalq? Bu qədər milyardları yığdın altına. Məmurların, nə bilim, nazirlərin, icra başçıların. Azərbaycan xalqını talamağınız azmış kimi hələ üstümüzə Rus ordusunu da yeridirsiniz. Adamda biraz vicdan yaxşı şeydir. O da bazarda satılmır ki, gedib alasan İlham Əliyev. Təəssüflər olsun. Hüseyin TV-ni izləyin. Hüseyin TV-də qalın. Bura çox maraqlıdır.